Salam dostlar. Yeni bir maraqlı mövzu ilə qarşınızdayam və bugünkü mövzumuz inversion and fronting. Mövzunun izahına keçməmişdən öncə bir şey diqqətinizə çatdırmaq istəyirəm ki, əgər mövzularımız sizə maraqlıdırsa, videolarımızı bəyənirsinizsə və paylaşılan videolardan davamlı olaraq xəbərdar olmaq istəyirsinizsə, xahiş edirəm kanalımıza abunə olub videolarımızı bəyənmə bəyənməyi unutmayın. Və xüsusilə də inversiya mövzusunun Hər kəs üçün maraqlı bir mövzu olduğunu bilirəm. Nəzərə alsaq ki, bu mövzu bu il üçün müəllimlərin işə qəbulu imtahanına salınmaq ehtimalı var. Daha çox müəllimə bu maraqlıdır deyə, xahiş edirəm videonu daha çox paylaşasız ki, ə, hazırlaşmaq istəyənlər, imtahana hazırlaşmaq istəyənlərə əl çatan olsun və onlar bu videodan xəbərdar olsunlar. Dədim kimi bugünkü mövzumuz inversion and fronting. Əvvəlcə baxaq fronting nədir? Fronting cümlədə hər hansı bir üzvün müvəqqətdə işlənməsidir. Bu nə deməkdir? Yəni cümlədə hər hansı bir üzv bu ola bilər zərfli, yer zərfliyi və ya da zaman zərfliyi ola bilər. E, xüsusi vurğu ilə demək istəyiriksə bu üzvləri mübtədadan əvvəl də işlədirik. Ancaq bir şeye diqqət eləyirik ki, frontingdə digər üzvlər mübtədadan əvvəldə işlənsə də xəbər mütləq mübtədadan sonra olmalıdır. Məsələn That driver is crazy. Normal cümlədir. Mübtəda xəbər olaraq davam eliyibdi. Biz burada crazy sözünü xüsusi vurğulamaq istəyiriksə, crazy sözü keçir mübtədadan əvvələ, ancaq mübtəda xəbər ardıcıllığı qalır. That driver is olaraq qalır. Yəni xəbəri mübtədadan əvvələ keçirmirik. Və yaxud da He had a very nice time cümlədir, normal cümlədir. Burada a very nice time sözünü vurğulamaq üçün keçiririk əvvələ. Ancaq cümlə he had olaraq davam eləyir, mübtəda xəbər olaraq davam eləyir. Digər nümunələrdə də eyni şey baş verir. Bəs inversiya nədir? Inversiya isə biz bilirik ki, ingilis dilində söz, söz sırası bir qayda olaraq mübtəda xəbər quruluşunda işlənir. Yəni cümlənin əvvəlində mübtəda, daha sonra isə xəbər işlənməlidir. Ancaq bəzi hallar var ki, söz sırası pozulur və fel mübtədadan əvvəldə işlənə bilər ki, Bu hallarda inversiya adlanır. Diqqət eləyirəm, frontinqdə digər üzvlər mübtədadan əvvələ keçdi, xəbər qaldı mübtədadan sonra. Ancaq inversiyada xəbərin özü mübtədadan əvvələ keçir və inversiya 2 formada ola bilər. 1-ci formada əsas fel mübtədadan əvvələ keçir. Bu halda inversiya etmək bizim istəyimizdən asılıdır feili mübtadadan əvvələ keçirə də bilərik, inversiya edə də bilərik, etməyə də bilərik. Bu məcburi deyil. Məsələn, nümunəyə baxaq. Mark stood at the window. Mark pəncərənin qarşısında əyləşmişdi. Yəni biz bu cümləni normal formada belə də deyə bilərik və yaxud da dəyişib deyə bilərik ki, at the window stood Mark. Görürsüz, stood feili stand feili keçdi mübtadadan əvvələ. Yenə deyirəm, bu bizim istəyimizdən asıldı. Əsas fel mübtədadan əvvəldə deyədə bilərik, deməyə də bilərik. Ancaq ikinci növ inversiyada bu biraz fərqlidir. Necə fərqlidir? İkinci növ inversiyada cümlədə bəzi sözlər, bəzi ifadələr var ki, onlar əgər cümlənin əvvəlində gələrsə, biz mütləq şəkildə cümlədə inversiya etməliyik. Bu artıq bizim istəyimizdən aslı olan bir şey deyil. Qayda belədir. Cümlənin əvvəlində bəzi sözlər, bəzi ifadələr var ki, onlar gələrsə, Cümlədə mütləq şəkildə inversiya baş verməlidir. İndi biz sizinlə bir-bir öyrənəcəyik ki, həmin hallar hansılardır. Məsələn, bir nümunəyə baxaq. Hardly ever did he wear a suit. Baxırıq, burada cümlənin əvvəlində hardly ever gəldiyinə görə biz köməkçi feili keçmiş y mübtədadan əvvələ Və bir də bir şey qeyd eləmədim ki, ikinci formada, ikinci növ inversiyada köməkçi fel keçir mübtədadan əvvələ, əsas fel isə mütləq mübtədadan sonra işlənməlidir. Baxın, burada da cümlənin əvvəlində Hadli evə gəlib və cümlə keçmiş zamanda olduğuna görə köməkçi fel did-dən istifadə etmişik. Did keçib mübtədadan əvvələ, felin özü isə qalıb mübtədadan sonra. Və baxaq hansı hallarda bu cür inversiya baş verə bilər. Birincisi Tezlik bildirən zərflərdir ki, hansı ki inkar zərfləridir. Əgər bunlar cümlənin əvvəlində gəlsə, biz bizim istəyimizdən aslı olmayaraq cümldədə inversiya etməliyik. Hansılardı bu zərfliklər? Never, really, hardly ever and seldom feilləridir ki, bu feillər cümlənin əvvəlində gələndə mütləq şəkildə cümldədə inversiya baş verməlidir. Birinci cümləyə baxaq. I had never seen so many people in one room. Mən İndiyənə kimi heç vaxt bu qədər insanı bir otaqda görməmişdim. Yəni insanları bu qədər bu qədər insanları bir otaqda görməməyimi heç vaxt görməmişəm deyə vurğulamaq istəyirəmsə nəvəsə nəvə sözü keçir cümlənin əvvəlinə və cümldədə mütləq şəkildə inversiya olur. Yəni baxın yaşıl hərflərlə yazmışam onları xüsusi vurğulamaq üçün çünki ə e, diqqətinz zorda olsun had i seen formasında olub. Deyə bilmərik ki never i had seen olmaz. Əgər never əvvəldə gəlibsə, mütləq inversiya baş verməlidir. Eləcə də digər nümunələrdə really can I e, can yang had have had success so yang. Baxırıq cümlənin əvvəlində really sözü gəlibdi və burada köməkçi felimiz modal feldir. Yəni can modal feili varsa, demək suallı inkarı kənin özü ilə düzəltməliyik. Buna görə də kən keçib mübtədadan əvvələ. Eləcə də digər nümunələrdə. Davam eləyək. Burada bir qeydimiz var. Qeyd nədən ibarətdir? Əgər bu zərflər yuxarıda saydığım really, hardly, seldom zərfləri cümlənin əvvəlində zaman bildirib feili təyin eləyirsə, inversiya baş verir. Yox, ismə aid olarsa inversiya baş vermir. Məsələn, birinci cümlədə inversiya baş verib. Had keçib əvvələ. Had in the moment past. Çünki hadli burda zaman bildirir. İkinci cümlədə isə hardly anyone deyəndə hardly zaman bildirmir. Sadəcə olaraq əvəzliyə aid olur və demək olar ki, heç kim bu haqqda bilmirdi deyiriksə, bu zaman inversiya baş vermir. Yəni ancaq zaman zərflikləri olarsa inversiya baş verəcək. Davam edirik ikinci qaydamızla. İkinci qayda nədən ibarətdir? E dərhal sonra elə indicə mənasında işlənən no sooner than hardly scaely when ifadələri istifadə olunarsa cümlədə cümlə mütləq inversiyaya uğramalıdır köməkçi fel mübtədadan əvvələ keçməlidir əslində bunu biz bitmiş zamanda keçirdik no, no sooner than hardly scaely when buralı indi əlavə eləmişik çünki adətən bunu ə, bitməz zamanı daxilində keçmirik. Ancaq burada qeyd eləmişəm ki, əgər cümlənin əvvəlində no sooner, hardly, scarcely və ya at the bell sözlərindən biri olarsa, cümldədə mütləq inversiya baş verir, had mübtədadan əvvələ keçir. 3-cü qayda ilə davam eləyək. At no time və no way sözləri cümlənin əvvəlində gələrsə, Cümlə inversiyaya uğrayır, köməkçi fel mübtədadan əvvələ keçir. At no time are the hills quite so beautiful. Heç vaxt bu təpələr, həmin təpələr bu qədər gözəl olmamışdı. Deyirik isə, yəni bunun heç vaxt belə olduğu zamanı xüsusi vurğulamaq istəyiriksə, at no time əvvəldə gəlir və are keçib mübtədadan əvvələ. İkinci cümlədə nowhere does it say that parking info bidden. Heç yerdə qeyd olunmayıb ki, burada park etmək qadağandır. Və nowhere cümlənin əvvəlində gəldiyinə görə, cümlə indiki zamanda olduğuna görə, does köməkçi felindən istifadə etmişik və mübtədadan əvvələ keçibdi. Eləlik eləcə də üçüncü cümlədə. Davam edərək digər qayda ilə on no account ya da under no circumstances sözlərindən biri birləşmələrindən biri cümlənin əvvəlində gələrsə, cümlə inversiyaya uğramalıdır, köməkçi fel keçməlidir mübtədadadan əvvələ. Baxın, birinci cümlədə should keçib mübtədadadan əvvələ, ikinci cümlədə may keçib cümlə cüm, mübtədadadan əvvələ. Davam eləyək not ilə olan expressionlarda Inversiya baş verməlidir. Əgər cümlənin əvvəlində gələrsə, bunları bir-bir müzakirə etmək lazımdır. Not until. Not until-dən sonra baxın, burada iki rəngdən istifadə etmişəm. Yaşıl rəng və bir də qəhvəyi rəngdir desəm, bu nəyi bildirir? Not until-dən sonra söz gələcək. Həmin söz, yəni köməkçi fel həmin sözdən əvvələ keçməyəcək. Not until much later çox keçməmişdir ki, o həqiqəti tapdı. Əgə, yəni not until much later olanda və ya da not until-dən sonra başqa bir söz gələndə və ya da not until-dən sonra budaq cümlə gələrsə, zaman budaq cümləsi baxın məsələn burada not until long after he had university. Onun universitetə daxil olmağından çox keçməmişdi ki, o həyatda nə etmək istədiyini başa düşdü, anladı. Baxın, burada da bir cümlə gəlibdi. He had university. Ancaq ə, bir şey var ki, not until-dən sonra gələn budaq cümlə olduğuna görə biz orada inversiya eləmirik. İnversiyanı baxın yaşıl rənglə işarələmişəm, ikinci, yəni əsas cümlədə etməliyik. Bu nə deməkdir? Onda belə deyirik ki, budaq cümlədə inversiya baş vermir. İnversiya baş cümlədə, əsas cümlədə baş verməlidir. Not for, not for a million dollars will I marry that woman after what she did to me. Yəni heç milyon dollara da mən o qadınla evlənmərəm. Hansı onun mənə dediyindən sonra. Sonra not even if they paid me a triple. Və xırdaq burda not even if-dən sonra yenə də budaq cümlə gəlibdi. Ancaq biz budaq cümlədə inversiya eləmədiyimizə görə məsələn did they pay demirik. Çünki if dan not even if dan sonra gələn budaq cümlədir. Budaq cümlə qalır. Deyir ki, hətta əgər onlar mənə üç qatını versələr də mən ə, evlilik il dönümünün həftə sonunda ə, işləməyəcəm. Yəni şərt budaq cümləsidir. If dan sonra budaq cümlə gəldiyinə görə o cümlə ilə işimiz yoxdur, olduğu kimi saxlayırıq. Digər tərəfdə əsas cümlədə would keçirməbdadadan əvvələ. Not only am I right this time, I am always right. Not only-dən only birbaşa sonra gələn cümlədə inversiya baş verir. Diqqət eləyirik digərlərində, yəni not until arxasıcə söz gəlsə və ya həm də not until-dən sonra budaq cümlə gəlsə, not for-dan sonra söz gəlsə, not even if-dən sonra budaq cümlə gəlsə, o hissəyə dəymirək bizim inversiyalarımız baş verir əsas cümlələrdə. Ancaq not only olanda biraz fərqli olur. Not only olanda not only-dən birbaşa sonra gələn cümlə, baxın, inversiyaya uğrayır. Digər tərəfdə isə heç bir şeyi dəyişmirik, olduğu kimi qalır. Bunların hamısını sadəcə olaraq qeyd edib, başa düşüb və əzbərləmək lazımdır. Və ıı, maraqlı bir şey var ki, never nice nor. Buna xüsusi diqqət eləyirik niyə? Çünki Neither nor-da dedi ki, not only olanda yalnız birinci tərəfdə dəyişiklik baş verir, ikinci tərəfdə isə heç bir dəyişiklik baş vermir. Neither nor ifadəsində isə hər iki tərəf, həm neither-dan sonra gələn, həm də nor-dan sonra gələn tərəflər inversiya uğrayır. Yəni birinci tərəfi, neither-dan sonra gələn tərəfi inversiya uğrayıb, nor-dan sonra gələn tərəfi saxlasaq səhv olar. Hər iki tərəf mütləq inversiya olunmalıdır. Davam edəri not for nothing. Not for nothing-dən birbaşa sonra sonra gələn cümlə inversiya uğrayacaq. Not for nothing did people call him the king of rock rock and roll. Not for nothing, yəni boş yerə. Boş yerə insanlar onu rock and roll-un kralı adlandırmır. Now way am I going to get this finished tonight. Yəni başqa yolu yoxdur. Mən bu axşam ə, bitirməliyəm. Baxırıq no way-dən dərhal sonra gələn cümlə inversiyaya uğradı, köməkçi fel keçdi mübtədadan əvvələ. 6-cı qayda ilə davam eləyərək, 6-cı qayda little sözü ilə bağlıdır. Little sözü cümlənin əvvəlində gələrsə, cümldədə inversiya baş verməlidir. Little did he uh, did realize oh uh, what a stupid stupid remark she had made. Və yaxud da ikinci cümləyə baxırıq little did we suspect. Yenə də cümlənin əvvəlində little gəlirsə, ondan birbaşa sonra gələn cümlə inversiyaya uğrayır. Digər tərəflər isə digər tərəfdə gələn cümlə isə heç bir inversiya baş vermir. Çünki onlar budaq cümlələr. İnversiya dediyim kimi yalnız baş cümldə ola bilər. 7-ci qayda only-dən sonra zaman bildirən sözlər gəlirsə, buna diqqət eləyirik. Only then Only the next day sözlərindən sonra cümlə inversiya olur. Məsələn, Only then did the trust down on me. Only the next day did I fully understand what had happened. Yalnız növbəti gün mən başa düşdüm nə baş verdiyini. Yəni only then və only the next day olanda birbaşa gələn cümlə, onlardan sonra birbaşa gələn cümlə inversiya olur. Ancaq only when only once, only after sözlərindən sonra gələn cümlələr budaq cümlələr olduğuna görə biz orada inversiya eləmirik. İnversiyanı əsas cümlədə eləyirik. Məsələn, only when I met Suzanna burada only when I met Suzanna zaman budaq cümləsidir. Yalnız mən nə vaxt ki Suzannanı gördüm, o vaxt həqiqi xoşbəxtliyi tapdım. Yəni only when, only when, only once və only afterdən sonra budağ cümlə gəlir və biz budağ cümlədə inversiya eləmirik. İnversiyanı əsas cümlədə eləyirik, köməkçi fel keçir mübtədadan əvvələ. 8-ci qayda ilə davam edərək, only-dən sonra digər expressionlar, ifadələr istifadə olunarsa, yəni zaman bildirən yox, daha başqa ifadələr. Məsələn, only by patience and hard work will we find the solution. Yalnız səbir və ə, Çox işləməklə biz nəticəni əldə edə bilərik. Only in this way do we stand any chance of success. Yalnız bu yolla biz ə, uğur ə, uğur şansını əldə edə bilərik. Və yaxud da digər cümlədə onun kimi. Yəni only-dən sonra başqa ifadələr də gəlsə, biz yenə də cümlədə inversiya etməliyik. Davam eləyirik yer zərflikləri. Əgər cümlənin yer zərfliyi cümlənin əvvəlinə keçibsə, o zaman cümldədə mütləq inversiya olmalıdır. Məsələn, down the hill, baxın burada down the hill yerzərfliyi idi, keçib cümlənin əvvəlinə. O zaman mütləq şəkildə cümlənin xəbəri mübtədadan əvvələ keçibdi. Və ya həmçinin round the corner was a nice cafe deyəndə yerzərfliyi keçib mübtədadan əvvələ və xəbər də keçib mübtədadan əvvələ. Və yoxda hier kamst der san. Baxın, yer zərfliyi hiyə gəlib və burada inversiya baş verib, fel keçib mübtədadan əvvələ. Əgər cümlənin mübtədası isimlə verilərsə, inversiya baş verir. Yəni bu halda yer zərflikləri əvvələ keçəndə. Yox, əgər şəxs əvəzliyi ilə işlənibsə, inversiya baş vermir. Məsələn, bayaqlarım dedi ki, Here comes the sun. Baxın, here gəldi, ardınca xəbər keçdi mübtədadan əvvələ. Comes the sun oldu. Burda isə here it is olur. Yəni here is it deyə bilmərik, çünki burada mübtədada isimlə yox, əvəzliklə işlənibdi. Davam eləyək. So and nice. Bunu hər birimiz bilirik. Təsdiq cümlədirsə, so köməkçi fel mübtədada, inkar cümlədirsə Naisə köməkçi fel mübtəda olaraq cavab verilir, həmçinin deyəndə və bu inversiya olunmuş formadır. 11-ci qaydada isə deyirik ki, sifətlər və fel-sifətlər cümlənin əvvəlində gələrsə, cümlə inversiya olmalıdır. Məsələn, cümlənin normal forması belədir, düzgün forması belədir. Her singing was beautiful. Ancaq biz beautiful sözünü əvvələ keçirdəndə gərək ə, Xəbər də keçsə mübtədadan əvvələ. Beautiful birds her singing. Yəni inversiya baş verir. 12-ci qaydada söz önlərindən sonra inversiya baş verməyi. Cümləmiz belədir. Hundreds of toy balloons went up. Yüzlərlə oyuncaq ıı, şarlar qalxdı. Biz burada söz önünə əvvələ keçirmək istəyiriksə, up keçirsə əvvələ. Mütləq went də keçməliydi. Yəni cümlənin xəbəri də keçməliydi mübtədadadan əvvələ. Əgər cümlənin mübtədadası isimlə verilərsə, inversiya baş verir. Yox, əgər şəxs əvəzliyi ilə işlənərsə, inversiya baş vermir. Məsələn, are you ready deyəndə are you ready of we go. Baxırıq burada da we go of sözündə of keçib əvvələ, ancaq go keçməyibdi. Niyə? Çünki cümlənin mübtədası şəxs əvəzliyi ilə işlənibdi. İsimlə işlənməyibdi ona görə. 13-cü qayda ilə davam edirik. So such as cümlənin əvvəlində keçərsə, inversiya baş verməlidir. Mövzədə yazdığım cümlənin ə, normal halda olan qaydasıdır. The boy looked so unhappy that. Oğlan elə bədbəxt görünürdü ki, əgər biz so, so unhappy birləşməsini əvvələ keçirsək, lazımdır ki, köməkçi fel də keçsin mövzədən əvvələ. So unhappy did the boy look that olacaq. 14-də isə nida cümlələridir. Bu əslində biraz ə, sizə qəribə gələ bilər, çünki biz nida cümlələrini öyrənəndə xüsusi vurğulayırıq ki, how-dan sonra sifət və ya həm də zərf gəlir, ardınca isə mübtəda xəbər işlənməlidir. Ancaq ola bilər ki, biz burada inversiya eləyək və xəbəri mübtədadan əvvələ keçirdək. Baxın, how beautiful are these roses? Keçdi ar mübtədadan əvvələ. 15-ci cümləyə baxırıq, direct speech, yəni vasitəli-vasitəsiz nitlər. Baxırıq ki, burada e, normalda cümlə quruluşu necə olmalıydı? Mübtəda-xəbər, düzdür? Anton said olmalıydı. Ancaq əgər bu vasitəsiz nit cümlənin əvvəlində gəlirsə, o zaman xəbər də keçir mübtədadan əvvələ set Anton olur. Və ya hətta e, cümlə belə olmalı idi: The driver asked, "What's the problem?" Ancaq e, vasitəsiz nit keçir mübtədadan əvvələ What's the problem? Ask the driver. Xəbər də keçirmübtədadan əvvələ və inversiya baş verir burada. Və davam eləyərək şərt budaq cümlələrin inversiyası ilə testlərdə ən çox səhv olunan, yəni düşündürücü məqamlardan biridir ə, şərt budaq cümlələrinin inversiyaya uğraması. Bu necə olacaq? Bunu hər Bilirik ki, şərt budaq cümlələrinin növləri var. First conditional, second conditional. Hər birinin ayrı inversiyaya uğramaq qaydası var. Bir-bir baxaq, bunlar necə olur? First conditional. First conditional inversiya olunarkən cümlədə if atılır və onu shouldla əvəz edirik. Cümlənin feili isə çılpaq məsdər, yəni towsuz və ingsiz formada istifadə olunur. Məsələn, if he remembers his own name, we will be able to help him. Əgər o öz adını bilsə, biz ona kömək edə biləcəyik. Xatırlasa, biz ona kömək edə biləcəyik. Baxırıq ki, first conditional, birinci tərəf indiki sadə zaman, digər tərəf isə will-lə istifadə olunub. Və dedik, first conditional necə inversiyaya uğrayır? If atıldı. Baxın burada cümlə budur. Necə edirik çevirərkən dedik? If burdan atılır. Cümlənin xəbəri isə sadəcə olaraq remember formasında qalır. İkinci cümlədə də onun kimi inversiya eləmək üçün cümlədən if atılır. Calls yox, sadəcə call formasında qalır. Should my son call olacaq. Bu first conditionalın inversiya olunmuş formasıdır. Əslində çox asandır. Gəldik second conditional. Second conditional inversiya olunarkən iki hala diqqət etməliyik. Cümlənin feili xəbəri feil ilə verilib, yoxsa to be ilə verilir? Ona görə iki fərqli qayda tətbiq olunacaq. Əgər cümlədən xəbəri fel ilə verilibsə və gələcəyə aid ehtimal olmayan hərəkətləri bildirirsə, necə düzəldirik? Cümlədə if atılır, yerinə were yazılır. Fel isə to'lu məsdər formasında istifadə olunur. Baxın, bu cümləyə if I push the button. Baxırıq ki, cümlənin xəbəri push, feldir. Feldirsə necə edirik? Cümlədə if atılır, uş isə topuş olaraq yazılacaq. Were he to push. Və ya o da digər cümlədə. If atılacaq got elected. Nə olacaq? To ilə olacaq. Məsdar formasında olacaq və were ilə düzələcək. Yox, əgər cümlənin xəbəri to be feili ilə verilibsə, o zaman sadəcə olaraq if atılır və to be feili was çevrilib were olur və mübtəddədən əvvələ keçir. Baxın, cümlə belədir. Bu cümldə if I was. Baxırıq ki, second conditionaldır və cümlənin xəbəri to be felidir. O zaman nə edirik? If atılır, was isə şəxsdən aslı olmayaraq were olaraq keçir cümlənin əvvəlinə. Davam edirik third conditional. Third conditional düz inversiya eliyarkən necə edirik? Cümlədə yenə də if atılır, had mübtəddədən əvvələ keçir. Məsələn, cümləmiz verilib if we had arrived sooner. All. Bunu çevirmək üçün olacaq if atılacaq, had keçəcək mübtadədən əvvələ, had we arrived sooner olacaq. Bu da oldu third conditionalın inversiya olunmuş forması. Və davam eləyərək mixed conditional. Yəni mixed conditional ə, sizə daha çox ə, qarışıq gələ bilərdi, ancaq qaydası doğrudan çox asandır. Necə eləyirik? Sadəcə olaraq cümlədə if atılacaq və köməkçi fel keçəcək mübtədadan əvvələ. Baxın məsələn burada. Baxırıq birinci tərəfdə keçmiş zaman, digər tərəfdə isə would have arrived verilibsə, deməli mixed conditionaldır. Necə eləyirik? Cümlədə if-i atırıq, verb isə keçir. Əvvələ olur would the driver. Burada köməkçi felimiz haddir, yenə if atılacaq, had keçəcək mübtədadan əvvələ olacaq had you invited. Və salam, bu da oldu mixed conditional cümlələrinin inversiya olunmaq forması. Və bir də inversiya olunmuş cümlələrin şərt-budaq cümlələrinin inkar forması var. Bunu necə eləyirik? Sadəcə digər qaydaları, digər şərt-budaq cümləsində öyrəndiyimiz qaydaları tətbiq eləyirik və mübtədadan sonra not yazırıq. Məsələn, nümunə bir nümunə yazmışam first conditionalla bağlı. Baxın, baxırıq ki, indiki zaman, digər tərəfdə isə will, demək ki, first conditionaldır. First conditionalı yadımıza salırıq. İnversiya forması necə düzəldirdi? If atılırdı. Sadəcə should ilə düzəldirdi və fel birinci formada olurdu. Bunu isə inkarda yazmaq üçün sadəcə mübtədaddan sonraya not artırırıq və salam oldu e, inversiya olunmuş conditionalın inkar forması. Bu qədər inversiya mövzusu haqqında bu qədər. Əlavə hansısa sualınız olsa və yaxud da sizə qaranlıq qalan hansısa bu mövzu ilə əlaqədar test olsa, mənim ə, istər YouTube kanalında bu videonun altında şərh bölməsinə, istər isə WhatsApp nömrəsi ilə əlaqə saxlayıb suallarınızı verə bilərsiniz. Təşəkkür edirəm hər birinizdə dinlədiyiniz üçün.